Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Türkiye ile Ermenistan arasında sərhədin açılması yalnız Azerbaycan'ın maraqları nəzərə alınmaqla mümkündür. Oxu24.com trendində istinadən bildirir ki, bunu Türkiye'nin ticaret naziri Mehmet Muş deyib. Nazirin sözlərinə görə Türkiye Xarici İşlər Nazirliyi sərhədin açılması üçün Ermənistan tərəfi ilə danışıqlar aparır. Bu məsələdə Azərbaycanın maraqları nəzərə alınmalıdır. Bütün mövcud məsələləri həll etdikdən sonra infrastrukturu hazırlamaq lazım gələcək. Biz bu işləri tez bir zamanda başa çatdıra bilərik, deyə Mehmet Muş bildirib.